Herkese selam, kanalıma hoş gelmişsiniz. Başlıktan da gördüğünüz gibi bu vlog 2 güne ait olacak. Dostlarla otururken çok ani bir kararla planlaştırdık ki rayona gidip yakın günlerde gitmeyi düşünmürdü aslında. Ama fikrimiz de var idi. Şamaxıya gideceğiz inşallah. Yakın olduğuna göre düşündü ki yolda çok vaxt itirmeyeceği, ona göre de heç kalmağa ihtiyacı yoktu. Öyle səhər gedib, akşam gələrik, uşaqlar üçün de dəyişiklik olar və hal-hazırda kiçik bir alışveriş edirik. Burada da geldim, Ertuncun sumkasını yığım, belə balaca bir sumka bəs edəcək. Çünkü kalmırıq, Ertuncun üstünü çok batıran uşaq da deyil, ona göre iki dəyişik düşünürəm ki, kifayet edir. Elə yola giymeye bunu götürürəm, belə bir Ertuncu imkan ver. Belə bir markada şortki ilə çorab da giyinir yəqin ki. Belə qısa boğa çorab. Belə qırmızı bir şortki götürürəm. Burada giyinməyə. Üzərində də sap qalır. Aha. Belə rahat boş bir şeyler götürürəm ki. Oyunu belir. Meşəli. Belə bir koftayla. Daha doğrusu markada elə bu da. Belə bir dəyişiyə götürürəm ki, yəni buna nəsə olsa bunu giymək. İnanmıram, Ertunç hara gedirik, o giyimdə də qayıdır. Mən uşaq vaxtından heç maşallah olsun Ertunçun dəst-dəst giyimlər götürməmişəm heç vaxt. Belə kişi bir sumka götürmüşəm məsələn. Veya anam gilə gedəndə, orada qalanda 2-3 gün. Sonra belə bir uzun qol götürürəm. Hər ehtimala qarşı düzdü hava dəhşət istidir. Amma özümüzə də bir dənə götürəcəm. Yəni baxmayaraq ki bir günlük gedirik. Ehtiyatı əldən vermək istəmirəm. Bir dənə uzun qol və bir də belə uzun şalvar götürürəm. Onun üçün rahat sportivli bir şeydir. Belə. Bir də bir dənə də belə futbolka götürdüm ki maykalarla uzun qolun arasında bir şey olsun. Yəni hava sərin olarsa giyinməyə. Belə indi bunların hər bir sumkasına yığacağım. Başqa salfet falan belə şeylərini də qoyuram çantanın içərisinə. Mənə rahat olur. Bilirəm ki Ertuncun hər şey buradadır. Başqa sumkaya ehtiyac qalmır. Belə. İstəyirəm keks hazırlayım. Burada samavar çayı içmeye çok yaxşı olar. Hazır almış şirniyyatlar falan çok istəmirəm olsun çayın yanında. Bir iki şey almışıq. Ama özümdə keks eləyəcəm inşallah. Belə yumurtam var. 3 dənə stəkan yarım şəkər tozudur. Adi keks hazırlayacağım. Bir də tvaroq da vuracağım içərisinə kəsmik. Bir də burada malinalarım var. Bunlardan katacağım içerisine. Yani bunu buzluqdan çıkmış malina değil. Yani indinin hazır almış malinasıdır. Yani təzə malinadır. Bunlardan katacağım. Gidişatı göstermeyeceğim. Çok uzun olmasın vlog. Həm də təkrar açıq olmasın. Adi bildiğimiz həmişə sizinlə vloglarda hazırladığım kekslerden biri olacak. Yani belə fərqli bir şey olmadığı için göstermeye ihtiyaç görmürəm. Ben bunu hazırlayayım, size göstereceğim axırda son nəticə necə olur. Keksimi artık qabı boşaltdım gördüğünüz gibi. Kəsmili elədim. Adi keksdir, yəni kəsmili. İrmikli, manlı deyək. Hər dəfə bunu demək məcburiyyətinə qalıram. Çünki izləyicilər manlı deyəndə bilmirlər nədir və yaxud İrmik deyəndə də səhv tuturlar ki, niyə öz dilimizdə danışmırsınız? Belə yəni, üzərinə də gördüyünüz kimi malinaları düzdüm. Çox eləmədim. Əslində bunları yarım-yarım deyə bilərdim, amma əzmək istəmədim. Belə bütöv halda qoydum. Çox da qoymadım ki, ağırlıq eləyər, keksi qoymaz şişməyə. Belə düşünürəm ki, kifayətdir bu qədər. İndi gedir sobaya. Ben de çok eşlenmedim. Sen de çok eşlenmedim. Ha, indi ver.
Artıq sobadan çıxarmışam keksimizi. Belə gördüyünüz kimi sadə, meyvəli keksdir. Narahat idim ki, içərisinə manı və kəsmi əlavə elədiyim üçün çox da yaxşı bu qabda alınmaz. Yəni, çox yumuşaq olar, axıcı olar. Adətən kəsmik və manı ilə hazırlayanda o şəkildə olur piroqlar. Əslində o daha gözəldir, daha dadlıdır. Amma istəyirdim bu dəfə biraz daha, necə deyim, yəni yumuşaq olmasın, biraz bərk olsun, əsl keks qıvamında olsun. Çünki manlı qatmamalı idim və fikrimdə idi ki, qatmayım, amma çaşdım, qatdım. Belə, yəni düşünürdüm ki, yumuşaq olar, amma çox qəşəng olub. Belə təxmini mən artıq görürəm. Həm də kibrit çöpüyle yoxladım. Nəysə, uzun sözün qısası, həm də malinalar da dibinə enməyib, nəcəbsə, bəxtimizdən elə üzdə qalıb. Həm görüntü olaraq qəşəngdir, həm də qoxusu ilə elə gözəl vurur məni. Bu dəqiqə istəyirəm bundan kəsim yiyim, amma yiyən adamlar kimi də deyirəm. Belə gözləyəcəm, indi sabaha səhərə qədər soysun və dilimləyib qaba yığacam inşallah. Saat hardasa 5-ə qalıb və artıq biz yola çıxdıq. Gördüyünüz kimi hava biraz buludludur. İnşallah yağış yağmaz, amma günəş görünür buludların arxasından. Rayonlara istirahətə gedərkən ən sevdiyim şey yol kənarında saxlayıb fasilə verməkdir, çay içmək, hər hansı bir mənzərə qarşısında şəkil çəkdirmək və s. Bunları çox sevirəm. Düzdür, burada elə güclü bir mənzərə yoxdur, amma yenə də maraqlı olur, dəyişiklik olur. Burada isə görünüşü qədər dadı da möhtəşəm olan börəkləri görürsünüz. Hamımız evdən az çıxmışdıq deyə, səhər yeməyi dedik oturaq eləyə, kekslərdən artıq yolda yiyilmişdi deyə qalanlar bu idi və börəkləri də qoyduq ki, çayla birlikdə çox yaxşı olar. Şamaxının içində fırlana-fırlana, soruşa-soruşa, axır gəlib belə bir gözəl meşəyə çıxdıq. Düzü çox yaşıllıq, meşəli bir yerlər deyil buralar. Şamaxı ümumiyyətlə quraqlıq yerdir. Su belə, yəni çox nadir hallarda rast gəlirdi. Belə, məsələn, kiçik bulaqlar, kimlər ki bu şəkildə
yəni bulaq çəkdirib kəndə ancaq bu cür görə bilirdik. Yəni konkret hər hansı bir çay, göl, yəni bu kimi şeylərə rast gəlmədik. 2-3 göl gördük. Onlar da süni şəkildə yaradılmışdı. İndi görəcəksiniz, onları da çəkmişəm hər birini. Amma bura çox gözəl idi. Ərçiman kəndində düzü xatırlamıram nə meşəsidir. Amma belə gördüyünüz kimi, yəni maraqlı bir yer idi. Və başladı kebabımızı hazırlamağa. Toyuq, ət, kartof, badımcan, pomidor hər şeydən inşallah eləyəcəyik. Və mən də burada çoban salatı hazırlamışam. Artıq süfrəni qurmağa başladıq. Böreklərimiz yenə süfrədədir. Çox tatlı bir börekdir. Adi içərisi ətli, pomidor, soğan, biber belə qarışıq şəkildədir və hazır lavaşlardan hazırlanıb.
Orada da arıntıya kadar meyve ağaçları. Gəldik belə bir gölün kənarına çıxdıq. Buranı da yenə soruşa-soruşa tapmışıq. Çünki dediyim kimi çox da belə yaşıllı, meşəli, göllər olan, bulaqlar axan bir rayon deyil Şamaxı. Və bu göl də süni şəkildə yaradılıb. Rəngindən də haradasa hiss eləmə olur. Kənardan gələn bulaqlar axıdılır deyəsən bura. Oradakı bəy belə dedi. Və adı da Yaşıl Göldür.